Sizcə maddi cəhətdən rayonda yaşamaq rahatdır, yoxsa şəhərdə? Maddi cəhətdən rayonda. Niyə? Çünki bəzi tələblər var ki, onu şəhərdə, yəni pulsuz onu əldə etmək mümkün deyil. Amma ki, rayonda onu bəzi səbəblərdən, yaxud tanışlardan, hər hansı başqa bir səbəblərdən onu kənddə, rayonda həll etmək mümkündür. O səbəbdən, yəni rayonda yaşamaq məncə daha asandır. Rayonda. Niyə? Rayon yaxşıdır. Macəri rayon yaxşıdır. Yəni sizi rayonda maddi cəhətdən yaşamaq nəyi rahatdır? Hər şey. Burada gəlsən, ucuzluq, iş, hər şey. Yəni dolanışıq cəhətdən. Bəli, bəli, maddi cəhətdən. Bizən iş yerləri olarsa, yəni fərq eləməz, deyir rayonda, istəyir şəhərdə. Yəni məsləhət, yəni fərq eləməz, ya şəhər məsləhəti, ya kənd, ikisi də yaxşıdır. Hal-hazırda rayonda yaşayırsınız? Hal-hazırda rayonda yaşam, indi bu dəqiqə şəhərdə yaşayıram. Rayonda yaşayırdım. Çətindir siz üçün? Çətindir, yəni ki, tələbəli vaxtlarıdır, deyibən, yəni çətindir. Fərq eləməz, yəni rayonda da məsələn çətinliklər var, şəhərdə də, yəni şəhərin də çətinliklər var, rayonunda. Maddi cəhətdən kənddə yaşamaq asandır, ancaq gərək kənddə də təsərrüfatla məşğul olasan, əgər təsərrüfatla zaten məşğul olmursansa, mən şəhərə üstünlük veririm. Şəhərdə. Niyə? Ha, mən rayonda sifatı yaşamamışdır, deyə mən şəhərdə daha yaxın gəlir. Şəhərdə çünki hər şəhərliyin altındadır. Maşı yaşamaq çətindir. Say like you are like